Salamlar, bu gün sizlərə bildi yerdə 6-cı sinif fizikasından mövzu 24 elektrik yüklə, e, yüklərinin sətf düşüb yükülərinin yazılıb hərəkəti, elektrik cərəyanı mövzusunu yazacağam. İnşallah ki, videomu bəyənərsiniz. Bəyənizsə aşağıdan videonu like etməyə, kanalıma abunə olmağa, şərh yazmağa və paylaşağ dəstək olmağı unutmayın. E, bir də i butanından mən videoları hər dəfə yerləşdirirəm. Orada da digər videolar var istəsəz kimi bizliyə bilərsiniz. İndi isə sözü çox uzatmadan videoya keçək. Elektrik, elektrik cərəyanı yəni kimi e, sözlər məişətdə daim istifadə olunur. Təsəvvür edin ki, mənzilinizdə qəfil elektrik kəsilib. Bu zaman nə baş verir? Mənzilimizdə hansı cihazlar işləmir? Yəni siz də hal-hazırda düşünün ki, yəni anidən oldu da, yəni bəzən baş verən bir hadisədir ki, yəni elektriklər kəsilir ə və işıq yanmaydı. Sonra məsələn telefonlarımızın falan zərətqas olmayanda həmin telefonları adapter vasitəsi ilə zərətqaya qoya bilmirik. Sonra digər, yəni naqil ilə işləyən heç bir avadanlıq işləmir də, çünki həmin yerdən cərayan keçmirdi. Bizim toklarımıza cərayan gəlmirdi. Yəni biz artıq naqil ilə işləyən cihazları işlədə bilmirik. İndi suallar var. Deyir, televizorun işləməməsi, işləməsi üçün onun istepsəli e, divardakı yuvaya taxılır. Yuvaya gələn nədir? Yuvaya e, cəriyan gəlir və cəriyan biz həmin toq tutaxanda, həmin yuvadakı cəriyanı o, yəni e, çəngəldir deyək də, bu e, hər hansı bir belə deyəndə naqilin ucundakı o çəngəldən və e, naqilə doğru gedir. Və oradan da televizora doğru irəliləyir. Cəryan keçir deyə biz televizor işləməyə başlayır. Yəni ona gələn cərayandır. Eee, hündür kollalara, eee, bağlanma məxfüllər vasitəsilə nə daşınır. Oradan elektrik cərayanı daşınır. İndi burada daha ətraflı məlumat alacağ yəndir. Burada bir təcrübə var. Yenə təəssüf ki, biz bunu edə bilməyəcəyik. Çünki burada e, su da falan bəzilərində elektrik keçir, bəziləri keçmir. Yəni bu təcrübəyə aid olduğu üçün biz bunu edə bilməyəcəyik. Əhə, e, siz artıq bilisiniz ki, cəryan müəyyən istiqamətə nizamlanmış hərəkətdir. Cəryan o zaman yaranır ki, orada nizamlı hərəkət edə bilən zərrəciklər olsun. Məsələn, çay axması, su, su molekullarının, küləyin əsməsi, hava molekullarının, neftin boruda cərayanı Neft molekulları nizamlı hərəkət edir. Yəni hər hansı bir nizamlı hərəkət edən zərrəciklər mövcuddusa, bu cəryanatlar deyilsə, elektrik cərayanı elektrik yükünə malik zərrəciklərinin nizamlı hərəkətidir. Yəni yenə deyirəm, hər hansı bir nizamlı hərəkət, hərəkət edən zərrəciklər varsa, bu elə cəryan adlandırılır. Ə e, maddələdə elektrik cərəyanının keçmə xassələrinə görə fərqlənir. Elektrik cərəyanı keçirən və keçilməyən maddələr var. Keçirən maddələr naqillər, keçilmeyənlər də dielektrik adlanır. adlanır. E, naqillər yağ ilə keçiricilər adlanır. Metallar elektrikı yaxşı keçirən maddələrdir. Onlarda elektrik cərəyanı atomu e, tərk edir, sərbəst sərbəstləşmiş elektronlar nizamında hərəkətlidir. Belə ki, metalli batereyanın müsbət və mənfi qütblərini birləşdirdikdə sərbəst elektronlar müsbət qütbə doğru nizami hərəkət etməyə başlayır. Deməli, onun tərkibində olan müsbət və mənfi zərədiciklər var. Biz onu e, birinin müsbət, birinin mənfi tərəfə bağlayanda elə bir oradan cərəyan keçəndə Müsbət yüklü zərəciklər, e, da daxil olsu, mənfi e, sərbəst elektronlar, cərəyan keçirən sərbəst elektronlar müsbət tərəfə irəliləməyə başlayır. Bu da elektrik cərəyanı var deyə nizamlı hərəkət edir. Bu halda cərəyan yaranmış olur. Elə maddələr də vardır ki, onlarda elektrik cərəyanı yaranmır. Bunu araşdırmada müşahidə etdiniz. Bu yuxarıdakı araşdırmadan söhbət gedir. Bəzi modellar var ki, onlardan cərəyan keçmir. Yəni onlar cərəyan keçirmirlər. Bir desinizmi var burada bilinən. bir də nə? Bir də BB söz deyir ki, e, mayelərdə, yəni məhlullarda elektrik cərəyanı onlarda yarana müsbət və mənfi ionların istiqamətləmiş hərəkətidir. Yəni biz həmin suya elektrik cərəyanı daxil etdikdə bu zaman ionlar müəyyən bir istiqamət alır. Amma normal metalın tərkibində E, sərbəst ionlar müsbət tərəfə gedirdi. Amma bu dəfə məhlullarda əmələ gələn ionlar hərəkət edir, yəni nizamlı bir hərəkət əmələ gətirir və onlar artıq cəryan yaratmış olurlar. Yəni belə batareya, e, bilirsinizmi, batareya elektrik cəryanının mənbəğidir. Onun iki qütbü var, mənfi və müsbət. Mənfi qütbdə böyük miqdarda sərbəst elektronlar toplanır, müsbət qütbdə isə sərbəst elektronların sayı çox-çox çox azdır. Qançərdə batareyanın qütblərindən naqillər vasitəsilə lampa beləşdirildikdə elektronlar müsbət qütbə doğru nizamlı hərəkətə gələrək elektrik cərəyanı yaradır və lampa işıqlanır. Yəni belə bir söz deyim, hər hansı bir elə bir e, naqilin bir ucu e, batareyanın bir tərəfinə, bir qütbünə, digər ucu digər qütbünə bağlayanda və onu lampaya, e, lamparən keçirənə belə desək Bu zaman müsbətdən e, müsbət və mənfi e, tərəfdə olan naqil ucuzuqlarından ləbir oradan cəryan keçir və e, lampaya doğru irəliləyərək orada e, cəryanın yaranması səbəb olur və bu zaman lampa işıqlanır. Öyrəndiklərinizi tətbiq edin. E, burada da bir araşdırma var. Suallara baxaq. Naqillərin ucları aralı olduqda lampa işıqlanmır. E lampa işıqlanmır. Kompasın əqrəbləri hansı istiqaməti göstərir? Cərəyan istiqamətini göstərir kompasın e, əqrəbləri. Maqnitlərin uclarını bir-birinə toxundurup ayırdıqda kompasın əqrəbində hansı dəyişikliklər olur? Bir-birinə toxunduranda artıq ola bir dəfə e, sağa tərəfi istiqamətində fırlanır, sonra yenidən ayrılandan sonra yerinə qayıdır. Baraştırmadan elektrik cərəyanının hansı təsirini aşkar etdiniz? Biz balaştırma edə bilmədik deyə buna cavab verə bilməyəcək. Ona görə bu suala keçək. Yəni e, məktəbdə falan, yəni laboratoriyada siz bunu edərək buna cavabı tapa bilərsiniz. Nə öyrəndiniz? Elektrik e, yükünə malik zərciklərin nizamlı hərəkəti elektrik cərəyanı adlanır. Metallarda elektrik cərəyanı e, metallarda elektrik cərəyanı sərbəst elektronların Əməgələdikdə e, isə müsbət və mənfi ionların istiqamətlənmiş hərəkətidir. Yəni bayaqlar dediyimiz kimi metallar da, məhlullar da, yəni mağələrdə də elektrik cərəyanı keçir. E, metallarda sərbəst elektronlar hesabına baş verir bu elektrik cərəyanı. Sərbəst elektronlar müsbət e, qütb tərəfə nizamlı olaraq irəliləyir, amma yaddaşdan çıxarmayın nizamlı olaraq, çünki hələ əgər elektrik cərəyanı varsa, bu zaman burada bir ata nəsə saxlayın ki, bir nizamlıq var. Nizamlı olan zaman elektrik cərəyanı yaranır. Məhlullarda isə e, elektrik cərəyanı keçən zaman bu müsbət və mənfi ionların hesabına baş verən bir hadisədir. Heç önəylə hələ yoxlayım. Birinci sual hansı maddələrdən elektrik cərəyanı keçmir? Yaş taxtadan keçir. Niyə? Yaş taxta belə yaş su deməkdə, yəni su da varsa, yəni məhluldan cəryan keçir. Quru taxtadan keçmir, plastik qələmdən keçmir, metal qələmdən keçir, duzlu sudan keçir, portağal sıxı sıxılmış sudan. Eee, yox, keçmir. Mis üzüklərdən keçir. Mis də metal olduğundan keçir. İkinci cəryanlara hansı nümayəndə nümunələri göstərə bilərsiniz? Cəryan ümiyyətlə, yəni Ə bizim bu məhkəti istifadə etdiyimiz tok sözü də, yəni bel desək, naqil naqillərdən elə bir cəryan keçəndə zaman, orada cəryan deyəndə, yəni bel deyim, və hər hansı bir şey, məsələn, lampa qoşuruq, həmin cəryanla və lampanı işıqlandırır də, elə bir cəryan hər hansı bir lampanın işıqlanması olsun, yaxud hər hansı bir telefonun qızılətə yığılması və cəryan sərf olunur. Yəni cəliyan ümumiyyətlə tokdur, da? Yəni bizim bu məişətdə istifadə etdiyimiz tokdur. Yəni məişətdə olan tokla işləyən nə varsa, o cərəyana bir nümunədir. Metal. 3-cü sual: Metallarda elektrik cəyyanı nədən ibarətdir? Metallarda sərbəst elektronların nizamlı hərəkətinin hesabına yaranır elektrik cəyyanı. Yenə deyirəm, metallarda sərbəst elektronların müsbət qütb tərəfə hərəkət etməsi zamanı elektrik cəyyanı yaranır. E 4-cü sual. Müsbət ion mənfi yonda necə fərqlənir? Müsbət ion elə bir e, müsbət ion mənfi tərəfə e, mənfi tərəfə istiqamətləri nizamlı formada cərəyan keçdikdə, mənfi ion isə müsbət tərəfə istiqamətlənir, nizamlı şəkildə, çünki cərəyanı keçir. Yəni bunların hərəsi, yəni əks tərəfləri istiqamətlənirlər, bir-birənlə isə bu formada fərqlənirlər. Yəni bu günkü videomuzda belə oldu, gələn videoda inşallah enerjinizi hedərəm. Yəni bugünkü videomuzda bu qədər oldu. İnşallah ki, videomuzu bəyəndiniz. Bəğəni saxladan videonu like etməyə, kanalıma abunə olmağa, şərh yazmağa və paylaşaraq dəstəkləməyi unutmayın. Sağ olun, hələlik, özünüzə yaxşı baxın, gələn videoda görüşərik.